Kəlbəcər rayonu istiqamətində Ermənistanın davamlı olaraq hərbi təxribata əl atmasının səbəbi başqadır. Basatkeçər rayonu istiqamətində Ermənistanın hərbi hissəsi yerləşir. Onlar yarana biləcək mürəkkəb vəziyyətdə daşınma problemlərini həll etmək üçün belə bir qərar veriblər. Ona görə də bu istiqamətdə silah-sursatın, şəxsi heyətin daşınmasına öncədən təminat yaratmağa çalışırlar. Bunu Teleqrafkoma hərbi ekspert ehtiyatda olan polkovnik Üzeyir Cəfərov deyib. O qeyd edib ki, ötən gün Erməni tərəfinin Basarkeçər rayonu Yeni Kənd yaşayış məntəqəsi istiqamətində atəşkəsi pozması, təxribata əl atması da bundan qaynaqlanır. Stat. Qarşı tərəf bundan öncə Zod istiqamətində təxribat əl atırdı. Daha öncə isə onlar Dəmirçidam yaşayış məntəqəsi istiqamətində atəş açırdılar. Sadəcə olaraq Erməni tərəfi bu dəfə 60 mm-lik minatanlardan bu istiqamətdə təxribata əl atması da onların əsas niyyətini ortaya qoyur. Polkovnik hesab edir ki, Ermənilərin yanaşmasında prinsip etibarilə heç nə dəyişməyib. Stat. Brüsseldə Azərbaycan prezidenti ilə Ermənistanın baş naziri arasında bir çox məsələlərdə razılıq əldə edildiyi ərəfədə Erməni tərəfin növbəti təxribatın baş verməsi heç də təsadüfi deyil. Bu, bir daha Ermənistanın təxribatçı mahiyyətinin dəyişmədiyini nümayiş etdirir. Fakt odur ki, onlar bundan sonra da təxribatlarını davam etdirəcək. Üzeyir Cəfərov hesab edir ki, Azərbaycan tərəfi bütün bunları nəzərə alaraq qabaqlayıcı tədbirlər həyata keçirməlidir. Stat. İstənilən halda tərəflər arasında gərginliyin azaldılması üçün çağırışlar edilməlidir. Bu olmasa, növbəti təxribatlar tərəflər arasında iri həcmi toqquşmaya və itkilərə gətirib çıxaracaq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.